Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Masazırın girişində Laçın Çıraqlı Məktəbi, Kəlbəcər Məktəbinə yaxın 3 otaqlı qoşa kubiklə tikilmiş şəxsi ev satışa çıxarıldı əziz izləyicilər. Həyətinə də maşın daxil olur. Həyətinə də bax belə bir gözəl gül çiçək salınıbdır. Ehtiyat su sənidir. Evin yan tərəfinə də keçid hissəsi var. Burada əlavə istifadə yararlı torpaq sahəsi saxlanılıbdır. Buranı istəsəz kombi otağı kimi, əldamı kimi istifadə edə bilərsiniz. Həyət də aqla ilə döşənibdir. Yer əziləyicilər, ev quru qoşa daşdır. 6-7 daş kürsülüdür. Sıx məhəllədə yerləşir. Ətraf yaşayışlı mərkəzi kanalizasiya sistemidir. Qaz, su, işıq, sayğaclar hamısı mövcuddur əziləyicilər. Belə bir üz görünüşlü, çöldən görünüşünü göstərim sizə. Bax, belə bir 3 otaqlı evdir. Məktəbə yola 100 metrdir. Yəni yola marşruta, məktəbə çox yaxındır. Çox yaxın bir ərazidir. Yəni buralarda çox vaxt yola marşruta da çox yaxın bir ərazidir əziz izləyicilər. Sayğaclarını da sizə göstərim. Sayğaclarını da sizə göstərim. Bax burada belə bir deməli qaz sayğacı var, işıq sayğacı var, su sayğacı da mövcuddur əziz izləyicilər. Su sayğacı da burada yerləşir. Su sayğacı da var. Kürsülüdür, 6-7 daş kürsülüdür əziz izləyicilər. Həyətinə də maşın daxil olur. 3 otaqlıdır, münasib bir qiymətli qoşa daşla inşa olunubdur. Sənədin də sənəd də deməli torpağın çıxarışıdır. Xüsusi mülkiyyət təyinatı tikinti kateqoriyalı, yəni ikinci tikinti kateqoriyalı ehtiyat fondudur. Ev yer poldur, divarlar divar kağızıdır, mətbəx ayrıdır. Koridordan otaqlar paylanılır əziz izləyicilər. Kombisi var, radiatoru var, mətbəx mebeli quraşdırılıbdır. Yəni yaşayışlı evdir. Burada mətbəx mebeli, burada mətbəxidir gördüyünüz kimi. Mətbəx mebelindən kombi qalır, qalan xırda nə əşyası varsa hamısı götürüləcək əziz izləyicilər. Yaşayışlı evdir. Koridorda ən azı bir 2 metr, metr yarım 2 metr var. Koridordan otaqlar paylanılır. Burada bax belə bir qonaq otağımız var. Geniş böyük qonaq otağımız var. Gördüyünüz kimi hər otaqda da deməli kombi radiatorlar da quraşdırılıb. Bütün kommunallar, qazı, suyu, işığı, internetinə kimi hamısı var. İnternetinə kimi hamısı var. Burada uşaq otağıdır. Pəncərələrin üstündə də bax gizli pərdəsinə kimi var burada. Uşaq otağını göstərdik, mətbəxi göstərdik, qonaq otağını göstərdik və üzr istəyirəm böyük yataq otağıdır. Böyüklərin yataq otağı. Gördüyünüz kimi kombi də qalacaq, bunu quraşdıra bilərsiniz. Deyilənə görə inşallah. Burada hamam otağı. Gördüyünüz kimi. Burada hamam otağıdır əziz izləyicilər. Masazırın girişidir, yolu asfaltdır. Mərkəzi kanalizasiya sistemidir. Evin tam yanına qədər asfalt. Marşruta da 100 metr, məktəbə 100 metr. Evə yaxın 2 məktəb var. Qiymət də 70 min manatdan satışa çıxarılır. Evet, 70 min manatdan satışa çıxarılır. Real alıcı ilə də razılaşma olacaq. Nömrəmiz də 050 470 145 09 satışda başqa evlərimiz də mövcuddur. Nəqd və kreditlə, təmirli və təmirsiz. Satılası əmlakınız varsa müraciət edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.